Qadına gül yaraşır yoxsa gülmək? Hər ikisi yaraşır. Gülüş hər bir xanıma daha gözəl və pozitiv göstərir. Amma güllər də xanımlara incəlik və zəriflik qatır. Bir sözlə, hər ikisi qadının təbiətinə uyğun olan gözəlliklərdir. Qadınlar bir güldür, qayğı və sevgi ilə çiçəklənən. Həm güllər kimi zərifdir, həm də onların gülüşü dünyaya işıq saçır. Onlar həyatın incəliyini, zərifliyini və gözəlliyini daşıyan məxluqlardır. Bir ana, bir həyat yoldaşı, bir dost və bir qadın olaraq hər bir xanımın fədakarlığına və gücünə öz həyatımda şahid olmuşam. Bugün hər bir qadının həm sevgiyə, həm də qiymətə layiq olduğunu bir daha vurğulamaq istəyirəm. Bütün güclü və qəlbi gözəl xanımlar, bizim sevgimiz, gücümüz və fədakarlığımız dünyanı dəyişir, daha gözəl edir. Əziz xanımlar, yalnız bu gün deyil, ilin hər bir günü xoşbəxt və dəyərli olduğumuz gün bizim bayramımızdır. Həyatımızdakı hər gün sevgi, xoşbəxtlik və uğurla dolu olsun. Hər zaman dəyərli və sevgi dolu qalaq və hər zaman sağlam və xoşbəxt olaq. 8 Mart Qadınlar Gününüz mübarək olsun.